Hər vaxtınız xeyirli olsun. Yeni Bakıda 3 sotda paket kupçalı belə bir 4 otaqlı həyət evimiz satışa çıxıb. Tikili sahəsi 130 kvadrat metrdir, torpaq sahəsi 3 sotdur. 10 daş kürsü üzərində inşa olunub, evin çöl görünüşü bu qaydadadır. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin arxa tərəfidir. Yeni Bakı yaşayış kompleksi Masazırın ən elit yaşayış kompleksidir. Kompleks daxilində Rus bölməli, Azərbaycan bölməli məktəbləri, bütün növ ictimai yaşayış obyektləri yerləşməkdədir, hörmətli izləyicilər. Evimizin tikintisi barədə məlumat verəcəm. 40-ın 40-a təməl üzərində tikilib karkaz beton fundament, 4 tərəfdən cüt kubiklə inşa olunub və mərtəbənin yekununda da beton kəmər atılıb. Hündür zirzəmi üzərində inşa olunub, evin böyük əksəriyyəti istipoldur, həyətyan sahə bu qaydadadır. Ətrafı görürsünüz, tamamilə yaşayışlı evlərdən ibarətdir. Çox əla qiymətlə təklif olunur. Bu qeyd etdiyim ərazidə torpağın bir sotu 25-30 min manatdan satılır. Real bazar dəyərin deyirəm sizin üçün 25-30 min manatdır. Qaz, su, işığı fasiləsizdir. Hörmətli izləyicilər, paket kupçalı dövlət ipotekasına yararlı evdir. 145 min manatla satışa çıxıb. Çox əla qiymətdən təklif olunur. Həqiqətən də çox əla qiymətdən. 130 kvadrat metrlik yerdən kürsülü 4 otaqlı evdir. 2 metrlik koridor hissəsi mövcuddur. Təqdimatda kermogranit görəcəyiniz hər bir yeri istipoldur. Bura evin mətbəx sahəsidir. Pərdələrinə kimi quraşdırılıb hazır vəziyyətdədir. Təxminən bir 8-10 kvadrat metrlik mətbəx sahəsi mövcuddur, hörmətli izləyicilər. Davam eləyək. Sağda yerləşir belə bir yataq otağı. Laminatda diaqonal vurulub. Bu da evə xüsusi gözəllik verir. Deməli, real alıcılara endirim olunacaq. Hər otağa TV və kondisioner xətti çəkilib hazır vəziyyətdədir. Bu yataq otağı digərlərindən böyükdür. Pərdələri də vurulub, kondisioner və TV xətti, bir daha qeyd edeyim, hər bir otağa çəkilib. Otaqlarda radiator vasitəsilə isidilmə həyata keçiriləcək. Bu da bizim növbəti otağımız. Çox səliqəli təmir olunub. Uzun müddət, yəni tez bazar tikilmiş ev deyil, uzun müddət ərzində tikilib ərsəyə gəlib. Bura sanuzeldə, duş kabin üçün də əlavə yer ayrılıb, görürsünüz. Son olaraq da zalı sizə göstərəcəm. Kollektor sistemi də burada yığılıb. Evimizin zal hissəsi də buradır. Evin qiyməti 145 min manatdır, real alıcılara yaxşı endirim nəzərdə tutulub. Əlaqə saxlamağı unutmayın, hörmətli izləyicilər. Satışda hər bir uyğun evlərimiz var. Belə gözəl evlər artıq Yeni Bakının arxasında bu proyektdə qoyduğumuz evlərin hər biri satılıb. Mövcudda təkcə budur. Bu da elə bu gün indicə satışa çıxıb. Fürsətdən istifadə eləməyi bacarın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.